club tonight. We can do it all night long. I'll be at the club tonight. Yeah, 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 yeah. I'll be at the club tonight. Yeah, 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 yeah. I'll be at the club tonight. I shut it down at the bar, acting like a maniac. Oh yes, it's on. Off the drum and the kush, I stay with that. Oh, that's your. Nurgül Motors'un takdim ettiği Ford Focus avtomobili bu hafta bizim sınavımızdan geçti. Sürücü ve sərnişin təhlükəsizlik yastıqları, ön yan təhlükəsizlik yastıqları ABS, BA, EBD, hündürlüyə görə tənzimlənən 3 düyməli təhlükəsizlik kəməri, arxa oturacaqların 3 düyməli təhlükəsizlik kəməri, arxa oturacaqlara ISOFIX bərkidicisi Imbalizer, salonun təchizatlarında isə hidravik sükan, bord kompüter, 2 zonalı klimat kontrol, cruise kontrol, hidravik sükan, sükan onda qeyd etmək lazımdır ki, dəri ilə işlənib, teleskopik tənzimlənir, sürücü oturacaqların hündürlüyə görə tənzimlənməsi də Ford Focus'da mövcuddur. Uzaqdan idarə etməli açar, ön və arxa şişə qaldıranlar, arxa şişənin elektrik qızdırıcısı, yan güzgülərin elektrik tənzimlənməsi və qızdırıcısı. Həmçinin yan güzgülər elektrik olaraq qatlanılır. Lük, yağış sensoru və işıq sensoru. Antiblik arxa ötürücülü güzgü, Bluetooth, USB, multifunksional sükan, ön dirsək altı, arxa oturacaqların 60-40 nisbətində qatlanması. Avtomobili sınaqdan keçirtmək üçün siz Nurgün Motors'un satış salonlarına müraciət edə bilərsiniz. Hər zaman olduğu kimi, hər bir avtomobillə Nurgün Motors 3 il zəmanətini də verməkdədir. I'll be at the club tonight.